Yaşı az olsa da daha böyük işləri ilə diqqət çəkir. Onun əl əməyi Mingəçevir Gənclər Evin divarlarını bəzəyir. Daha çox portret və realizm janrında rəsimlər çəkib insanları heyrətləndirməyə çalışır. Söhbət gənc rəssam Kəklik Yusifovadan gedir. O 2004-cü ildə Rusiyanın Samara şəhərində doğulub. Ailənin yeganə övladı olan qızcığaz kiçik yaşlarından rəsimlər çəkməklə diqqət çəkir. İlk nailiyyətini isə Rusiyada 6-cı sinifdə oxuyarkən qazanır. Ailəsi ilə Mingəçevirə qayıtdıqdan sonra isə daha çox portret və realizm janrında rəsimlər çəkir. Saatlarla, günlərlə tabloda və ya divarda rəsim çəkmək onu yormur. Buna görə də 18 yaşlı gənc qızın ən diqqət çəkən əl işi Mingəçevir Gənclər Evinin divarlarını bəzəyir. Rəssamlığın bütün janrlarına müraciət edirəm, amma əsas tələbat portretlər olduğu üçün əsas portretləri çəkirəm. Əsas öz işləmə texnikam, yəni bir növ rəsim çəkmək stilim realizmdir. Orada qəhrəman Azərbaycan əskəri, qədim Şuşa, tarixi Xudafərin körpüsü, Xarı Bülbül, Qarabağatı və digər simvollar yer alıb. Bunları Kəklik Yusifova 90 gün ərzində ərsəyə gətirib. İlk öncə topçu Vüsaldan başladım. Onun özü yəni, iri ölçülü bir rəsim idi. Daha sonra isə gördüm ki, bir tərəf çəkdim, o bir tərəf boş qaldı. Onda çox fikirləşdim. Əslində 44 günü müharibə elə bir mövzudur ki, çalışmalısan ki, bir şey çəkib bir şey çəkməsən olmur. Çünki çox şeylərdən xalqımız keçdi. Yəni, çalışdığım qədər istədim əslində bütün Gəncə hadisələrdə hamısını orada canlandırım. Sadəcə olaraq, yəni 10 metrlik divar belə mənə bəs etmədi, yəni çatmadı. Almış torpaqlarımızı orada əks elətdirdim. Şuşadır, Ağdamdır, Xudafərin körpüsüdür. Daha sonra Qarabağın simvolu olan atı orada əks elətdirdim, Qarabağ atını. Şuşanın simvolu olan Xarı Bülbülü əks elətdirdim. Pərdə çəkib onu bir növ səhnələşdirməyə çalışdım ki, orada bir səhnə kimi yaransın. Hazırda Mingəçevir Gənclər Evində çalışan gənc qız öz bacardıqlarını həvəs göstərən şəhər sakinlərinə də öyrədir. Kəklik Yusifovanın ən böyük arzusu isə dünyaca məşhur rəssam olmaqdır. Şəmsistan Fikrətli Rahim İbrahimoğlu, Dünya TV.